Salam dəyərli VIP Maştağı izləyicilərimiz. Bugün sizlərə Maştağı qəsəbəsində Savalan yaşayış massivində 2.5 sotun içində məktəbə yaxın, 28 nömrəli məktəbə yaxın belə bir evlə sifariş edirəm. Evimiz 4 otaqdan ibarətdir. Yerdən də kürsülüdür həyətinin bu hissəsi bax ağaclıqdır, yüngülvari. Orada belə bir kiçik tövləsi də mövcuddur. Rahatlıqla da həyətinə maşın daxil olur. Ön hissəsi navesi gördüyünüz kimi. Evin yanına da keçid mövcuddur. Buranı əl damı kimi alıcı istifadə edirlər. Yəni üstü bağlıdır, əl damı kimi istifadə olunur. Belə bir manqal da var. Yay mətbəx üçün nəzərdə tutulmuş hissə də var burada. Evdə əşyalı satılır. Keçirəm indi evin otaqlarına tanış eləməyəm. Bura belə bir balaca koridor var hissəsi. Evin bir balaca təmir ehtiyacı var, hörmətli izləyicilər. Hazırda yaşayış mövcuddur. Bura sanitar qovşağı və hamam otağıdır. Solda belə bir mətbəxidir. Bütün kommunallar daimidir. Bura deməli qonaq otağıdır. Belə bir qonaq otağı. Buradan bu hissədə belə bir yataq otağıdır. Burada isə belə bir digər yataq otağıdır. Bu hissədə isə sonuncu otaq yataq otağı, uşaq otağıdır. Dəyərli izləyicilər, gördüyünüz kimi bu evimizin qiyməti deyilir 79 min manata, real alıcıya endirim var inşallah. Sənəd də icranın sərəncamıdır. Əlaqə nömrəmiz aşağıda və səhifədə qeyd olunub. Bu və digər evlərlə tanış olmaq istəsəniz səhifəmizi izləyib baxa bilərsiniz. Bizi izləməyi unutmayın. Sağ olun.